Salam dostlar. Salam aleykum dostlar. Bilmem sizinle Roblox'da Kazma Simulator oynayacağım. Burada ne oynayacağım? Hamsın diyeceğim size. Elimizde bina böyle bir balta var. Baltayla bunun başını yaracağım. Neyse. Buraya gelirik ve buradan daş kazırık. Sonra yığırık sunkamıza. Satırık. Pet zat alırık. Təzə kazmalar alırık. Təzə sunkalar alırık. Böyle bir oyunda pet var oyunda. Hiç bilmirəm. Pet var. Vallahi bilmiyorum. Pet vardı. Varmadı. Aa burada ödül şey var. Dostlar bir de oyunda bombalar var. Bombalar da alabilirsiniz. Bir de bir de patalıcı, patalılar, zatlar var. Onları daş zat kazancı çıxardı. Gəlir sizə. Elə deyim də. Torsun unboxing simulator kimi də qutu açma simulator oyunumuz kimi də torsun. A, pet var imiş ki oyunda amma Roblox pulu işləyir. Mən Roblox pulum yoxdur. Bundan niyə çıxmadı? Öncə də biz qızıq qeydi. Başqa nə var oyunda? Heç nə yoxdur. Yox. 4 of 15 elmas. Elmas yığırıq yəqin elmas. Yığ. Belə. Oyda. Çox uzaqdır. Uuu. Mən gedirəm asaqları. Gedək belə. Allah. Allah. Neyin etsin? Çox yuxarı hoplanır ha bu. Belə. Kömür var idi. Belə buradan. Nə oldu? Nə oldu ki? Bu nədir? Nə bilim. Bunu qaza bilmərəm. Hayda. Yox qaza bilmirəm. Yəni təzə şeyimiz neçədir? Kazmamız 25-dir bu. Bu 75. Neyşə. Dostlar oyunda kodlar var. Kodları yazacaqdım yadımdan çıxdı kodlar. Ona görə kod yaza bilməyəcəyik bu videoda. Lan bu nədir? Əlimi qaldı belə. Sən başı olurum pis. Çox uşaq. O düşdü o da. Ay mənim bəxtimə. Kömür Allah. Allah. Oyun qoymur ora. Yəni bunu satanca 3 verir hə. Əlimizdə çox pis bir dənə balta var. Həl də vururuq. Belə vuracam. Daşa belə vura bilərəm. Cagaqaşam başı olurum. Allah, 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 Allah. Adama vururam lan. Belə şey ola bilərəm. Hadi qıray. Qır. Qaqalar işləyin. Əli üç qolu işləşin. Bilmirəm ki, əli bir qolum işləmir mənim. Əlim qolum işləmir. Biraz işləyək qaqa. Qaqa, neynirsən? Gəl məni də al bura. Sabraşam. Bunun şahtı o bir şey, Kazmanya. Bunu alaq. Super qəjma. Gələk, baxay, test edək. Baxay, nə qədər güclüdür. Test nə edək burada, dostlar? Oha, çox qəşəng, çox tez. Qazır. Biraz sizinlə də qazım, tək qazıram elə. Uf, yenə 75 elmasımız olmalıdır indi. Gələk. Vara pişqoy qılır. Qana da. Gedək. Bunlardan qaza hələ daşlara çox gücümüz çata bilməz. Çox gücümüz çatmır. Qazlan qaç. Sil. Təzə sumpa neçədir ona baxmaq istəyirəm. Bunlar oha. Bombalar çox baxaymış. Sumpa neçədir? 45. Alın. Alay 45'lik. Gedək. Pulumuzu yığayalaq. O biz sunkamıza da pulumuzu çatdı. Alıq. Aldıq. Sunkamız neçəli idi? 25'lik.
Gedək bir qazay dolduray bu sumkayı. Oye, ha, millət, gedin, gedin, qazın. Madən, madən, işləyin, qəqəş. Bunu, nə də? Bunu qazanmərəm, yox, qoymur. Yəqin güclü bir şey lazımdır da onu qazmaya. Kömür yani, kömür, kömür. Dostlar, satdım, 50 pul verdi. İndi o bir şey qazmamız nə qədər? 75-lik. Bir dənə də gedib qazı bir şey eləsəm, so. Ya, yani qazmanın 2-yə də o bir şey qazma. Bu 250, uff. 250. Dostlar, 250-liyi alacaq. O bir şey qazmaya da pulumuz çatdı. Gedək onun pişini də alıq, dostlar. Aha, şeydi o, bu idi. Alabim da. So, süper. Oha. Gedək görə testdə nə edək, nə qədər yaxşı qazır. Testdə nə edək burada, görək. Uy, da həqiqi çox tez qazır, dostlar. 2 dəqiqə qazdı. 50 almaz. O, sunkamız nəkiyə də o bir şey görək, ona baxayım, dənəm. 250, bu 250 lira dostlar, pul yığıb aldıq, alaq, hadi, getdik. Dostlar, o bir şey, sunkamıza da pulumuz çatdı. Alamadı. Nə oldu? Hey. Qaqa. Çatdı axı, 276 deyirik. Mən də. Hayda, hə, aldıq dostlar. Yeah. Aldıq, aldıq, aldıq. Hə, dostlar, gedək biraz qaza görək nə qədər elmas verəcək getdik. Hə, dostlar, buradan qaza görək dolsun sunkamız. 2 saata qazacaq bu, bax, tez qazırdı. Ayda, oyun dondu ya. Deyəsən dondu da. Nəsə, qazay, qaz, qaz, abi, qaz. Alta da belə qazay. Super abicim. Mən səhv qazıram. Qaz, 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 qaz. 35 oldu. 50 olanca nə qədər verəcək elmas o. Çox maraqlıdır. Hadi. 100. Oha. O bir şey qazmamız. Qazmamıza nə qədər işləyir ona baxay. Bunu 600 işləyir. Dostlar, ən yaxşı, mən gedim, yığım, gəldim, yenə. Hə, dostlar, o bizi qazmamıza da pulumuz çatdı. Allah, aldıq. Çox gözəl, aldıq. Dəqiq bu qazmadı. Bunlar, bundan zatdan dör, bu da. O bizini 2000 işləyir. Bomba ilə qıd işləyir dostlarımız, 7000, çox baxadı. Sunka, sunka, o, 1200, oh. Yuh, yani, oh. Çox gözəl, çox, çox. Hı? Biz niyə bunu anımızı aldıq? Yəni, gel yenə, gel yenə bura. Qazmamız budur. Bu nədir, bu nədir? Nəsə. Şey deyəcəkdir, dostlar. Nə inəcəkdir? Heç yadımdan çıxdı. Allah, nə inəcəkdir? Bilit! Abas geldim mən. Dostlar, Abas. Oyuna Abas geldim. Bilit! Bu belə, sunqamız neçədir, 1200 idi, gedək testimiz eləyək. Dostlar, qazmanın testini eləyək. Mən gəldim, mən batadım. Hə, hə, bildik, testimiz eləyək. Dostlar, burada testimiz eləyək. Həqiqə test qazı. Sakit də, həqiqə test qazır, dostlar. Dostlar. Biraz aşaqlara düşək, yox. Abba, sakit də. O, tez, nə 101, çox gözəl. Nə qədər işləyirdi? 1200 işləyirdi də, dostlar. O, bizlə, sunkaya 1200. Ən yaxşısı, dostlar, mən yığıb gələcəm. Hə, dostlar, o bir şey sunkamıza da pulumuz çatdıyı. Allah bunu 145 şey var. İndi doldur, incədə sunkayı dolduray. Gələk, sata görək nə qədər. Yıqay dostlar burada. Harada? Harada? Deyən gəlirəm. Girirəm.
Yəni bunları qazaya görə nə qədər pul verər? Qazay. Hələ dolmadı Yusunka. Ayda Yusunka dolmadı. Vallahi dolmadı. Hadi dolday. Dolacaq dostlar. Dolsaydım. Hadi vallahi dolmay. Yusunka dolmay. Abaş deyir dostlar pet var. Petlərdən alaq biraz. Belə bu sənə qədər verək 465 yuh yani. Petlər hanıdır? A, bu xana petlərimiz. 3500. 3500 hamısı? Ya, bunlar 3500-dür. Ayda dostlar çox bahaymış. Nədir? Bizdirdim. Mini. Bunlar nədir? Neyse. Dostlar, onda pul yığım, gəlin pet alaq. Buna qırmızıya basan. Dostlar, onda pul yığım, gəlin pet salaq. Pet. Biraz da sizinlə qazay. Bunları. Zıbulları. Qaz. Qaz şatay cümündüm. Qazaq gəsən. Qazaq bir qaz qəş. Qaşılı qıqışdır. Qış. Abas. Onu verə qazaq bir. Ağay, mən pul yığdım. Çox gözəl qazaq. Qazay. Aa, burada nəsə var. Süperə götürdük. Sen nə? 292 naz verdi. Bəlkə 600 vermişdim. Çox çətin. Obşusunka neçəydi? Bomba neçədi o şey? 7000 yox yani. Ən yaxşı mən pul yığıb pit alım. Hə dostlar, pitlərimizə də pulumuz çatdı. Hansından açıq? Bundan açmaq istəyəm. Nə oldu? Aa, yanında robot peti çıxdı. Robotdan bir dənə pet. Petə baxar gücünə. Diyanə. Mən niyə aldım bu peti? Bunun gücü heç nə yoxdur ki. Yalandan pet aldım. Mən. Allah. Yalandan pet almışam. Abas pet güc verir. Dostlar, şey çıxdı mənə. Belə bir şey çıxdı. Bu nədir? Papaq çıxdı. Gücü 5-1 nöqtən önəmlə. Belə şey çıxdı. Robotun gücü yoxdur. Mən boş-boşuna pul verdim buna. Ay səni, boş-boşuna pul vermişəm. Dostlar, kazmamız neçəyədir? Ona baxay bir dənə. Hə də bildin. Bunları almışıq. Dostlar, 2000 dəqiqə təzə kazma pul yığıb gəlib alırıq bunda. Hə dostlar, pul yığdım. Fikrimi dəyişdirdim. Sumka alacam. Kazma heç lazım dör məncə. Sumka ala 3500-dür. Aldıq. Qaqam, aldıq. Sumkayı aldıq. Neçəl 300-dükdür. Gələ hələ bir sumkayı dolduray, dostlar. Dostlar, burada doldura bilərik sumkamızı. Hadi dolduray. Dolduray. Abaca burada dan. Səsin gəlməyə oyna. Gəlməyə. Dostlara. Məs şey çıxdı, şey. Kıya kral çıxdı. Hə. Kral oradan çıxdı. Səfişən. Nə şey biz qazay dostlar.
Dostlar, burada şey tapdım. Buradan elmaslar gəldi bizə. Onları götürə bilirik. 11 gəldi. Qazırıydan. Bunlar götürək. Bunlar önəmlidir. Lazımlı şeylərdir. Yəni, qazaq, qazaq. Nə qədər verir? 600 şəhər. Nə? Oxuya bilmədim lan. Görək, dostlar. Bombayı almaq istəyirəm. Bu 75 milyon yük yani. Bunlar neçə? Dostlar, mən söyləyəm. O ən güc kasat. 7500 budur. Dostlar, o bombayı da alaq videonun axırına gələr. Onda pul yığıb gələrəm tez. Dostlar, bombaya da pulumuz çatdı. Bombayı da alırıq. Aldıq. Bombadır. Gələk bombamızı test edək. Görək patlayır, patlamır, ya qazır, qazmır. Görək nə olacaq? Gələk bombamızı test edək. Bomba ancaq 2 dənədir məndə. Ayda. Belə, belə. Bombadır, qanımdadır, yanımdadır, balımdadır. Attım. Nə oldu? Bombaya nə oldu? Aa, patladı. Deyəm, bir də atacam, At. Nə olacaq? Nə olay? Aa, 2-3-ün patladı. Yan atay. Burada atay. Patlayır, patladı. Uuu, süper eybisi bomba dostlar. Bombadır, qanımdadır. Uuu, süperdir valla. Həm belə qazarır, həm də bomba patlayar. Süper olar valla. Qanımdadır, yanımdadır. Uuu, 2 dəqiqə işəl. Onu dostlar, yavaşdan videonun axırına gələk. Sizi çox sevirəm. Abaz getdi yanımdan. Bugün neyinə dəyik? Peltizad aldı, bomba aldı, kazmanlar aldı. Nəmin, hər şey aldıq. Hər şey elədik. Onu sizi çox sevirəm. Like button, abunə olun. Bye, bye.